çok zor olur. Bunlar konkret olarak özel tüm hastaları ameliyat yapabilmezler. Onkoloji hastaların ameliyatı olmamalı. Bununla bağlı bir araştırma Ameliyat yapmış. olmamalı. Senin ağzından böyle bir sirküler gelir, onların 10 düzgün hesabı ile alır. Hesabı Bir de esaslandırırsam. Esaslandıracağız. Misal bu vaziyette deyilirdi ki, cerrah mübariz Aliyev tarafından ameliyat olunub, xəstə rahat. Deməli, məsələ belədir. Xəstə ümumiyyətlə sağlıq xəstəliyinlə bağlı deyil, hepatit xəstəliyinlə bağlı müraciət edib özəl klinikaya. Hansı ki, orada xəstəni buyurublar cerrah mübariz Aliyeva, yəni mübariz Aliyev də xəstənin öz kisəsində problemlərin olduğunu ortaya çıxardı Aha. həmin klinikada müəyyən müayinələrdən sonra Aha. təbii ki. Ondan sonra xəstəni 12.08.2010 tarixdə əməliyyat ediblər. Xəstə əməliyyat olunanda da təbii ki 2000-4000 arası ödəniş olunub. Xəstə əməliyyat olunan zaman xəstənin öz kisəsində müəyyən su yığıntılarının olduğu deyir həkim. Həmin su yığıntılarında qarın boşluğuna dağıtılıb belə deyil. Sonra da xəstədə yeni problemlər yaranıb və daha sonra mən araşdırıram ki, həmin həkim həmin xəstəni başqa bir klinikada əməliyyat edib. Həmin problemlə. Daha sonra nə problem çıxır ortalığa? Xəstə daha sonra bütün müflis olub artıq. Artıq 2000-4000 arası yenə həmin xəstəxanaya ödəniş olunub. Məndə konkret qəbirlər də var, təqdim edərəm yeri gələrsə sizə. Məsələ ondan ibarətdir ki, burada məqsəd pul qazanmaqdır. Xəstəni bir neçə klinikaya dağıdırlar və əlavə gəlir əldə edirlər. Və nəticədə ölüm, Rauf Nəbiyev həyatını itirir. Mən onların yaxınları ilə görüşdüm. Yaxınları artıq pərişan şəkildə bilmirlər nə etsinlər. Son diaqnoz nə oldu xəstəyə? Son diaqnoz olub ki, xərçəng. Kim qoyub o diaqnozu? O diaqnozu başqa bir dövlət klinikalarına müraciət ediblər. Və o həkim də adının çəkilməsini istəmədi. Məsələ odur ki, Xərçəng deyilmiş. Yox, həmin həkim deyir ki, bu həmin əməliyyat, ilk əməliyyat olunan zaman bu adamı xərçəng olduğu ortaya çıxa bilərdi. Amma düzgün müayinə olmadığına görə, üzr istəyirəm, düzgün müayinə olmadığına görə bu problem ortaya çıxıb. Məsələ budur. Aydındır. Məsələ həqiqətən çox ağır məsələdir. Ölməz axı. Bizdə tez rast gəlir.